Sumqayıt şəhər Tarix muzeyində şəhərin yaranmasına 65 və Sumqayıtın fəxri vətəndaşı, Azərbaycanın xalq şairi Nəbi Xəzrinin anadan olması 90 illiyinə həsr olunmuş, sətirlərdə yaşayan şəhr adla ədəbi bədii gecə keçirilib. Tədbirdə muzeyin fondunda mühafizə olunan nadir fotoşəkillərlə yanaşı, şəhərin 65 illik tarixinin ən maraqlı anlarının video çarxı iştirakçılara təqdim olundu. Tədbirdə çıxış edən Şəhər Ağsaqqallar Şurasının sədri Müzəffər Gülunov, Sumqayıq qəzetinin baş redaktoru Qüdrət Muğanlı, Azərkimya İstehsalat Birliyinin mətbuat xidmətinin rəhbəri Rəfiq Oday tədbirlə bağlı öz fikirlərini bildiriblər. Tarix muzeyinin direktoru Olğa Stamova Nəbi Xəzrin yazdıqda əsərlərində Sumqayıtın tarixini gözəl şəkildə əhatə bildirdi. Bugünkü tədbir bir növ hesabatdır. Bir növdə yubileyin keçirilməsi. Sumqayıtın 65 illiyi və Sumqayıtın fəxri vətəndaşı, xalq şairi Nəbi Xəzrinin 90 illiyi təsadüfən bir tədbir kimi biz salmamışıq. Sumqayıt haqqında, Sumqayıt səfərləri poemasını Nəbi Xəzri şeirlərlə Çox gözəl bütün tarixi yolunu əhatə eləmişdir. Bugünkü çiçəklənən Azərbaycanın gözəl güllərindən biri də bizim Sumqayıtımızdır. Bugünkü tədbirdə şeirlər səslənir, xatirələr səslənir. Bugünkü tədbirdə muzeydə qorunub saxlanılan nadir fotoşəkillər əks ə, etdirən sərgi nümayiş olunur. İl qurucular yada salınır. Mənə elə gəlir ki, onların ruhu şaddır. Mənə elə gəlir ki, biz bugünkü Sumqayıtlılar onların qabağında anlıq açıq üzü gülərik. 100-cü jan zənnivasında aşıq musiqiləri 11 və 14-cü məktəbin şagirdləri tərəfindən xalq şairi Nəbi Xəzrinin Sumqayıt səhifələri poemasından kompozisiyalar səsləndirildi. Akşin Nəmətli, Elbrus İsmayilov, Dünya TV